Студиямызын қонағы дәйәрлі милләт вәкіліміз Шахин Сейдзайдәді. Шахин мәм, хош көрдіңіз сізді. Мен әвәлі сізі қазанлан ғалабалар мүнасибетіле тәбрік едірәм. Қаршылықлы. Çox sağ olun, təşəkkür edirəm və biz Ali Başkomandanın bugünkü müsahibəsini də izlədik və buna qədər olan bütün müsahibələrdə bir nəfəsə izləyir və oxuyuruq. Bundan açıq aydın nə olsun ki, düşmən artıq yalvarışlarını dayandırsın? Artıq onun zamanı gəlib, yəni Paşinyanın da artıq bugün Rusiya Federasiyasında məktubu son bir ümid məktubudur. Və bu məktubu Ermənistan Xarici İşlər Nazirinin vasitəsilə göndərilməsi, yəni o haqda bildirilir ki, və son ümidi də büç oldu. Yəni, indi daha çox yəqin ki, o hər bir üçün son mərhələnin də bir müddəti var. Biz artıq bir o müddətə geçirik. Olsun hər bir cəbhədə, olsun diplomatik cəbhədə kifayət qədər müsbət nəticələr əldə edir. Hər şeyin öz zamanı var və sözsüz zaman gələcək və biz yekun son qələbəmizi qeyd edəcəyik. İnşallah. Və o zaman gəlin, dünənki Cenevrə görüşü barədə də danışa. Sizin bu görüşdən gözləntiləriniz nə idi və ümumiyyətlə bu özünü doğrultdu mu dünən qəbul edilən son qərar? Sözsüz son bir ay ərzində çox bir görüşlə keçilmişdi və ola bilirsən, bu görüşlərin sayı son iki il ərzində keçən görüşlərdən qat-qat çox idi. O haqda bildirilir ki, artıq status qoy yoxdur. Yəni ki, danışıqlar getməlidir və danışıqların getməməsinə son qoyulub. İkinci, sözsüz biz hər bir belə bir görüşün nəticələrini gözləyirik. Qapalı şəraitdə keçirilir 6 saat, bundan öncə 11 saat. Yəni, nəticədə nə əldə etdik? Nəticədə əldə etdik ki, ilk dəfə olaraq sənəddə mülki əhalinin qarşı törədilən zərbələr artıq Jeneva sənədində əks olunub. Və sözsüz bu biz istəyən hələlik bir nəticə deyil və cənab prezident də qeyd eləmiş ki, belə görüşlər çox idi və görüşlər çox təəssüflə kamiyyətdə olan görüşlər keyfiyyətə keçmir. Bizim əsas nəzər nöqtəmiz Azərbaycan ərazisinin bütövlüyüdür. Bu müzakirə olunur, onun çərçivəsində digər məsələlər müzakirə oluna bilər. Ermənistan sözsüz bu mövqeyi razı deyil, öz mövqeyi var, amma hərbiyyət olan cəbhədə olan nəticələr artıq diplomatik cəbhəyə də müsbət təsir edir və Jeneva göstərdi ki, biz istəyərdik ki, sülh olsun, gəlin biz qomaritar bir ateşkək haqqında bir qərar verik və s. Yenə sözsüz bu Ermənistan üçün, xalq hazırda o sülh Ermənistan üçün daha çox vacibdir. Ona görə ki, biz əhali, hər bir şəxs bugün maraqlıdır ki, proseslər axıra kimi davam olunsun və bugün sülhdə daha çox maraqlıdır Ermənistan və Ermənistan geokonstruktiv mövqeyi ilə bunu nail ola bilmir. Bəli, bugün hər sahədə güclüyük dedik, istər hərb meydanı olsun, istər diplomatik sahə və bunun üçün Ali Başkomandanımız illərdir iş görür və təbii ki, hər kəs də öz bacardığı çərçivədə bu işlərə yardım etməyə çalışır. Bir Azərbaycan vətəndaşı kimi, bir millət vəkili kimi və elə gəlin götürək ümumilikdə Milli Məclis olaraq haqq səsimizin dünya ictimaiyyətinə çatdırılması üçün nə kimi işlər görürsünüz? Azərbaycan Respublikası Milli Məclisi həm ölkə daxili, həm beynəlxalq səviyyədə son bir ayda bir ay sıra adımlar etmişdir. Ölkə daxili Azərbaycanda akredit olmuş səfirliklərinə və səlahiyyətli nümayəndələrinə görüşlər keçirilmişdir. Beynəlxalq təşkilatlarına görüşmək keçirilmişdir. Azərbaycan Respublikası Milli Məclisinin sədri xanım Sahibə Qafarov tərəfindən kifayət qədər bu görüşlərin keçirilməsində əhəmiyyətli bir məqamlar qeyd olunmuşdur. Və digər tərəfdən parlament arası işçi qrupların istiqamətində işlər görülür. Digər tərəfdən Milli Məclis tərəfindən 50 ölkədən artıq və 20 beynəlxalq təşkilatdan artıq olan təşkilatlara məktublar yorumlanmışdır. Yəni, son bir ərzində Milli Məclis bu istiqamətdə öz işini aparmışdır. Digər tərəfindən onu da qeyd etmək lazımdır ki, hər komitə, həm də plenar iclaslarında bu mövzu həmişə gündəmdədir və onun da vasitəsilə, o tribuna vasitəsilə ictimaiyyətə, kütləvi informasiya vasitələri səs çatılır. Digər tərəfdən də onu qeyd etmək lazım ki, parlamentdə təmsil olunmaqdan asılı olmayaraq bütün siyasi partiyalar vahid bir mövqe göstərir. Yəni, bugün milli xalq səfərbərliyi var, mövcuddur və Milli Məclis də sözsüz hakimiyyətin bir qolu olaraq bu proseslərdən kənar deyil. Və gəlin uğurlarımızdan danışdıqsa, əsas diqqəti həm də çəkə bilərik biz Amnesty International və
Human Rights Watch. Çünki bunlar çox, belə deyək də, illərdir ki, bizə qarşı heç bir haqlı mövqe göstərməyən və sonradan fikirlərini dəyişən biriləridirlər və artıq hərbi cinayət törədilməsini etiraf edirlər. Sizcə ən böyük uğurlardan biri bu deyil mi? Sözsüz Amnesty International təşkilatı həmişə anti-Azərbaycan mövqesini nümayiş etdirib. Bir neçə müraciətlərdən sonra nəhayət bir neçə gün öncə Azərbaycana gəldilər və Bərdə hadisələrinə şək bildirlər. Bu şəkdə yəni raketin xüsusiyyətlərini kənara qoyaq, çox vacib bir məqam var. Orada göstərilir ki, bu raketlər məhz Ermənistan tərəfinə buraxılır. Bu çox vacib bir məqamdır və bu məqamın 3 nüfus, siyasi və sözsüz hüquqi əhəmiyyəti var. Nüfus ondadır ki, artıq beynəlxalq təşkilatın bunun nöqtəsini qoyur və bunu nümayiş etdirir. Sözsüz hüquq məqamı ondadır ki, baş prokurorluğun olsun Gəncə hadisələrinə bağlı, olsun Bərdə hadisələrinə bağlı artıq hüquqi qiymət verir və bu proses davam olunacaq. Siyasi məqam isə bu bizim üçün növbəti bir argumentdir. Diplomatik danışıqlarda bizim mülki əhalimizə zərbə vuran və Ermənistan tərəfindən bu raketlər istifadəsi artıq Azərbaycan tərəfinə yox, beynəlxalq təşkilat tərəfinə nümayiş olunur və Amnesty International təşkilatın mövqeyi artıq masanın üzərindədir. Sözsüz biz bu imkandan da düzgün, tamamilə düzgün istifadə edirik. Niyə bunu xüsusi bir uğur kimi vurğuluyuram? Çünki məhz xarici mətbuat orqanları, kim ki Ali Başkomandandan müsahibə götürür, hər zaman məhz onları dəlil fakt kimi bizim önümüzə qoyurdular ki, bunlar bir dəfə olsun belə bizim haqq səsimizi, amma şükürlər olsun və çox gözəl vurğuladınız. Bizim israrlı təkidimizdən sonra gəldilər. Yəqin ki, haqq ədaləti çox izlətmək də mümkün deyil məhz ona görə. Və gəlin Ermənistan baş nazirinin bu qeyr-adekvat deyək də davranışlarına nəzər çəkək. Çünki, baxın, digər bir tərəfdən yalvarış var. Bu nə deməkdir? Yəni, biz sondayıq, bizə kömək edin, bizi qırdılar, bitirdilər. Digər tərəfdən isə insan əhaliyə dayanmadan xalqa müraciət edir və təbii ki, biz Ali Başkomandanla onun müraciətini heç müqayisə etməyəcək. Çünki artıq müqayisəyə gəlinməz bir səviyyədədirlər və dayanmadan xalqı döyüş meydanına çağırır. Nə demək istəyir? Gedin qırılın. Sözsüz Paşinyanın vəziyyəti çox çətindir. Çox. Çox çətindir. Bir tərəfdən Dağlıq Qarabağdan olan və vaxtında Ermənistan rəhbərliyinin təmsilindən bir qrup şəxslər tərəfindən təzyiq. Digər tərəfdən diaspora və harici yaşayan ermənilər tərəfindən təzyiq. Digər tərəfdən Ermənistandan olan əhali tərəfindən təzyiq. Digər tərəfdən Qarabağda yaşayan əhali gözləntisi var ki, Ermənistan daha da bundan çox kömək edəcək. Yəni, baş nazirin vəziyyəti çox çətindir və onu söyləyək ki, bu artıq öz-özünü təliyə salıb və o ona gətirib çıxadıb ki, onun addımları, onun mövqələri qeyr-adekvatdır. Və artıq ölkə daxilində onun istifasını tələb edənlər var. Sözsüz, onun istifası, digər tərəfdən onu da qeyd etmək lazımdır ki, indiki zamanda heç kimə maraqlı deyil ki, Paşinyan. Yəni, bu proseslərin Paşinyan qurbanıdır və onu da söyləmək lazım ki, Paşinyan artıq siyasi meyitdir. Yəni, bu siyasi meyit inqilab nəticəsində olacaq, Rusiya Federasiyanın təsir altında olacaq və yaxud məqlubiyyət təsir altında olacaq, bu artıq zamanın işidir. Yəni, Paşinyan artıq Ermənistanın tarixçəsində qaldı ki, torpaqlara itirən bir başçısı kimi qaldı və bu artıq ömürlük bir kitablara yazılacaq və o cəhətdən Paşinyanın vəziyyəti çox da rahat deyil. Çox doğru vurguladınız siyasi meyit, gözəl sizdə. Əslində, biz parlaq səhifə, yeni tarix, parlaq, ən parlaq tariximizi yazırıq və onlar da ən biabırçı tarixə yəqin ki, imza atırlar. Və bu tarixin yazı, gəlin ümumiyyətlə yazı dediniz, yadıma düşdü. 27 sentyabrdan bu yana hər kəs, yenə deyirəm, çox aktiv bir fəaliyyət aparır, sosial şəbəkə olsun, media olsun, kütləvi informasiya vasitələrimiz və s. Və vətəndaşlarımızın fəaliyyəti, uğurlarını siz necə dəyərləndirirsiniz? Çünki bəzən bizim sıravi vətəndaşlar belə hansısa bir fikrin dəyişməsində rol oynaya bilirlər. Sözsüz, bilirsiniz, mən artıq gedirəm, xalq səfərbərliyi mövcuddur. Xalq səfərbərliyi mövcuddur. Hər kəs öz imkanlar çərçivəsində, öz səlahiyyət çərçivəsində, öz əlaqələr çərçivəsində, öz tövbəsində qoyur. Və biz bunu müxtəlif istiqamətlərdə və əsas məqam sözsüz informasiya müharibəsi istiqamətdən gedirəm. Bunu qeyd etmək lazımdır. Yəni, arxa cəbhə var və burada yenə də Ermənistanla Azərbaycanla müqayisə etdikdə çox vacib məqamlar. Ermənistan xalq hazırda 90-cı illərində
bir qalıb, yəni ki, beyin, təfəkkür, inkişaf və s. Azərbaycan 30 il ərzində kifayət qədər inkişaf edib, təfəkkür inkişaf edib, çox dilli, müxtəlif dilləri bilən nəsil gəlib, sosial şəbəkə nəsil gəlib, Twitter nəsil gəlib. Yəni siz təsəvvür ki, əhali hər gün cənab prezidentin Twitterini gözləyir. Yəni əhali artıq Twitter istifadə edir və bu artıq qeyri-adi bir şey deyil. Sözsüz informasiya müharibəsində aydın bir mövqe olmalıdır. Sözsüz orada kifayət qədər harici mühit üçün bir mövqe olmalıdır. Sözsüz onun sübutu olmalıdır. Və bu cəhətdən müxtəlif istiqamətlərdə işlər aparılır. Və onu da söyləyim, sözsüz, indi xalqazda bunu daha açıq söyləmək çox çətindir. Amma beynəlxalq təşkilatlar istiqamətində bir sıra artıq nəticələr də əldə olunub. Və bu proses dayanmır. Dayanmır 7 gün ərzində, həftənin 7 günü müxtəlif istiqamətlərdə, müxtəlif təşkilatlar tərəfindən, təşəbbüslər qrupda, müxtəlif istiqamətdə bu iş aparılır. Bugün sosial şəbəkəni açsaq, hər bir şəxsin postunda bugünkü mövcud durum bəli. Və bəli, haqq ədalət səsi. Bir də son olaraq bir millət vəkili kimi sizdən xahiş edərdik. Təbii ki, bizim sosial şəbəkədə bu qədər fəal olmamız çox gözəldir öz yerində. Amma dayanmalı olduğumuz bir məqam da var. Verilişimiz boyunca da dedik, Ukraynalı kəşfiyyatçı da dedi ki, çox xahiş edirəm, insanlara aşılayın ki, hər şəkli paylaşmaq olmasın. Artıq bunu bir neçə dəfə qeyd ediblər. Artıq bunu bir neçə dəfə qeyd ediblər. Bunu tək ona görə ki, yox, bu bir sirdir. Həm də burada həssaslıq var. Yəni, hər bir anadır, atadır, onu görür. Biz bilmirik. Biz bilmirik bunun arxasında hansı hisslər var. Digər tərəfdən bizim hədəfimiz var. Bizim xalqaca hədəfimiz like yığmaq, paylaşım deyil. Bizim hədəfimiz Dağlı Qarabağı qaytarmaqdır. Əgər Dağlı Qarabağı qaytarmaq üçün interneti məhdudlaşdırmaq lazımdır, bunu hamı qəbul etməlidir və bunu da qəbul edirlər. Əgər hər hansı bir məlumatın yoxlanmayan məlumatı, mötəbə olmayan məlumatı. Yəni, bugün əks tərəf də sabotajlar eləyir. Yəni, qondarma Dağlı Qarabağın qondarma rəhbəri Şuşa ilə bağlı müxtəlif mesajlar buraxmaqdır. Müxtəlif sabotajlar yaradır və çox xoşdur ki, əhalimiz o sabotajın arxasında getmir. Sözsüz burada möhkəm mövqə olmalıdır. Bizim mövqəyimiz həm diplomatik, həm vətəndaş olaraq, həm hərbi olaraq çox möhkəmdir və çox xoşdur ki, artıq nəticələr var və ümid edirəm ki, əminəm ki, biz qələbəmizi qeyd edirik. O zaman biz de sizin bu arzunuza amin deyirik ve qələbəmizi qeyd etdikdən sonra sizi yeniden studiyamızda görmək istəyirik. Təşəkkür edirəm, təşrif buyurduğunuz için. Çok sağ olun. Bəli, millət vəkilimizin de vurguladığı kimi biz bütün sahələrdə möhkəmik, ama bir daha hatırlatmak istəyirik ki, vətənin həsrəti telefonla çəkilmir. Bugün əsgərlərimiz üçün və Şahin müəllim də çox doğru vurguladı. 5-10 like üçün gəlin onların həyatını təhlükəyə atmayaq. Ölkənin birinci studiyasındasınız.